dəhşətli qətl hadisəsində o öldürən şəxs də taksi sürücülüyü ilə, yəni fəaliyyəti ilə məşğul imiş, belə bəlli oldu. Yəni o insanların yəni həyatını təhlükə atmış olmuş, yəni belə çıxır da, belə qənaətə çıxır. Klinikalardan keçirsinlər, yəni yoxlanışlar, tibbi müayinələrdən keçsələr şəffaf şəkildə, yəni bildiyiniz şəffaf şəkildə. Da getdim, yaxşısan, belə yox da, yəni çox şəffaf şəkildə olsa, əlbəttə ki, yaxşı olar. Çoxu heç ora getməmiş alıb qoyurlar o sürücülü vəsiqədən ciblərinə. Ha. Yəni sürücü elə olmamalıdır. Mən Sovet dövründən qorxuram taksiyə minməyə. Normal olur. Başlayır sürməyə, hə, tutalım, normal sürür. Bir də gördün həyatında nəsə baş verdi, nəsə bir doping, nəsə bir dərman qəbul elədi və salam. Elə özü-özünü məhvə aparacaq, başqasına heç demirəm. Bax, o da olur. Mütəxəssislər tərəfindən, təkcə səhiyyənin yox, həm də ki, həmin strukturun özündə olmalıdır ki, orada mütəxəssislər olsun, xüsusilə insan resursları departamenti, HR departamenti olmalıdır ki, o insanların təkcə deməli sənədlərini yaxud təcrübələrini deyil, həm də onların psixoloji vəziyyətlərini, ailə durumlarını, digər məsələlərini onlarla mütəmadi olaraq müzakirə edib onları aydınlaşdıra bilsin və buna uyğun olaraq işçilər haqqında qərar versin. Cavab fakt odur ki, hamısı, yəni hansı yollarla bu araçları yoxlanılmır ümumiyyətlə. Araçlar əldə olunarkən yəni sadəcə 5-3 manat verib alınır da, yəni fakt budur. Rahatça gedib alırlar, xəstə oldu, olmadı, gördü, görmədi. Ona ciddi yanaşmaq lazımdır. Yəni düşünürsünüz ki, pulla alınır mı? Yəqin ki, də. Sürücülük vəsiqəsi almaq üçün istənilən şəxs ən azı bir 7-8 təqribən həkim müayinəsindən keçməlidir. Nevroloji testlərdən, yəni sinir üzrə mütəxəssisən nevropatoloqun yanından keçməlidir. Və bu nevropatoloqun yanına keçəndə həmən insanın şuuru, davranışı, münasibəti, hərəkətini nevropatoloq görür və ona uyğun da öz fikrini bildirir, rəsmi bildirir. Yəni, bax, dediyim bu qədər həkim müayinəsindən, laboratoriyadan keçəndən sonra sağlamlığı icazə verirsə, həmən şəxsə arayış verilməlidir. Qanunla əgər o adam yoxlanıb, həqiqətən də, indi yəqin ki yoxlanılır, həqiqətən də psixi, patoloji proseslərdə varsa, ruhi patologiyası varsa, lazım orqanlar artıq müəyyən bir qərarı gələcəklər və əgər bu səhvlər olunubsa, ictimaiyyət, o cümlədən səhiyyə ictimaiyyəti biləcək, yəqin ki bu problemlər bir də baş verməz, əgər bu hal həkimlərin səhvidirsə. Bəzi sürücülər gedib müraciət ediblər, daha doğrusu yanvarın birindən müraciət ediblər, tibbi araşları alıblar, amma bizə də artıq bir neçə sürücü məlumat verdi ki, formal qaydada 80 manat, 100 manat ödəyirsən, oturursan, araşı yazıb gətirirlər. Hətta sürücüyə sual verirlər ki, narazılığın varmı, şikayətin varmı, o da deyir, heç yoxdur. Çünki heç kim gedib demir xəstəyəm, və yaxud da narkomanam, və yaxud da psixəm. Bu sözü heç kim demir, həkim də bu araşı yazır, pulunu alır, yola salır. Amma söhbət bu Əhmədin məsələsinə gəldikdə, bu adam 15 ya 17 yaşında adam bıçaqlayıb, cinayət törədib və həmin hadisədən sonra da onun psixi problemlərinin olması barədə sənədlər düzəldiblər, həll ediblər və beləliklə qohumlarının təsdiq etdiyinə görə o həqiqətən də yəni, olub bu əlamətlər onda. Amma sonradan sürücülük vəsiqəsi almağa gedəndə buna sağlamlıq haqqında arayış da veriblər. Yəni görün, bir struktur, bir səhiyyə orqanı, deyək ki, Səhiyyə Nazirliyinin müəyyən strukturları, biri sənəd verir xəstədir, adamı xəstə adı ilə həbsdən azad edirlər, cəza çəkmir. Digəri ona sağlamlıq haqqında arayış verir, adam gedir yol polisinə təqdim edib imtihana girir. Yol polisi arayışa əsaslanır, arayış aparmasa sürücü. Yol polisi imtihana girəndə sənədlərə baxanda görəcək sağlamlıq arayışı yoxdur, göndərəcək ki, get. Alanda gələrsən. Və yaxşı bu dəlidirsə, bu dəlixanaya baxır Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi, Səhiyyə Nazirliyi. Bunlar bu dəlini qeydiyyat alanda niyə yol polisinə məlumat vermirlər? Bu da ayrı bir problemdir. Deyək ki, adam sağlam vaxtda sürücü vəsiqəsi alıb, amma 5 ildən sonra baş bozulub olub dəli. Adam narkoman kimi ya da dəli kimi qeydiyyatdadır. Amma yol polisinin bundan xəbəri yoxdur. Adam da əlində vəsiqə maşın sürür. Belə hadisə olanda da çıxardırlar ki, bizim uşaq dəlidir. Bəs yaxşı, polisin niyə bundan xəbəri yoxdur? Çünki Səhiyyə Nazirliyi və yaxud da Sosial Müdafiə Nazirliyi bir struktur qura bilmir ki, yol polisinə bu informasiyanı vaxtında ötürsün ki, mən Məmmədi dəli kimi qeydiyyata almışam. Baxın, görün, bu adamın sürücü vəsiqəsi varsa və yaxud da gələcəkdə sürücü kimi imtihana gələcəksə, onu buraxmayın.